Bakıda istismarına icazə verilən mənzil sahibləri çıxarış əldə ediblər. Bu, yeni tikilən binada yaşayanların sevincinə səbəb olub. Onlar bunun qısa vaxt ərzində həll olunduğunu deyirlər. Qeyd edək ki, bu proses daha sonra Xırdalan, Yevlax və Gəncə şəhərlərində davam etdiriləcək. Balababa Məcidov küçəsidir. Bu dəfə söz gedən ünvanda iki binada yaşayan sakinlər mənzillərinə çıxarış əldə edir. Mən çıxarış almaq üçün müraciət etdim. Çıxarışı 5 dəqiqə ərzində biz üçün həll elədilər. 2 ildən artıq da binaya köçmüşdük, amma reyestrdən çıxarış ala bilmirdik, dövlət qeydiyyatından keçə bilmirdik, müxtəlif çətinliklərlə rastlaşırdıq. Az bir müddətdə, demək olar ki, mən 2-3 dəqiqə vaxt sərf elədim, vaxt itirdim sənədləri təhvil vermək üçün. Az vaxt sərf edərək çıxarış əldə edənlər isə tək onlar deyil. İyulun 24-dən başlayaraq Daşınmaz Əmlakın Dövlət Reyestri Xidmətinin xüsusi avtobusları vasitəsilə paytaxt ərazisində yaşayış binalarındakı mənzillər üzərində mülkiyyət hüququnun qeydiyyatı prosesinin sadələşdirilməsi məqsədi ilə sənədlərin təyyar qəbulu keçirilir. Həftədə 2 dəfə müəyyənləşdirilmiş qrafik üzrə artıq 9 ünvanda belə sənəd qəbulu baş tutub. Mənzillərin səyyar qeydiyyatı Prezident İlham Əliyevin bəzi çox mənzilli binaların istismarına icazə verilməsinin sadələşdirilməsi haqqında fərmanı ilə müəyyənləşdirilmiş vəzifələrin icrası çərçivəsində həyata keçirilir. Fərman imzalandığı tarixdən bugünədək istismarına icazə verilmiş müxtəlif mənzil tikinti kooperativları tərəfindən inşa edilmiş 279 binanın 22.322 mənzilinə mülkiyyət hüquqlarının qeydiyyata alınmasını təsdiq edən elektron çıxarış verilmişdir. Qeyd edək ki, Bakıda istismarına icazə verilən binalardakı mənzillər çıxarışla təmin olunduqdan sonra proses Xırdalan, Yevlax və Gəncə şəhərlərində davam etdiriləcək. Ülviyə Kamran, Ceyhun Hüseynov, İTV Xəbər.